Bu gün dünyaya baxışda. Misirdə prezident seçkisə keçirilir. Morgan Stanley şirkəti sorğu-sual edilib. Bağdadda dünya qüdrətləri və İran arasında danışıqlar başlanıb. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. Misirdə prezident seçkisə keçirilir. Milyonlarla misirli keçən kütləvi nümayişlərin nəticəsində Hüsnü Mübarəyin istifasından sonra ilk prezident seçkisində səs verir. Seçki qabağı kampaniyanın əsasında Cənab Mübarəkə yaxın keçmiş köhnə qvardiya ilə koalisya qurmağa çalışan islamçılar arasında rəqabət olmuşdur. Seçki bületenlərində 12 namizədin adı var. Səsvermə 2 gün davam edəcək. Misir əhalisinin təxminən 50 milyonu səs vermək hüququna malikdir. Prezidens seçkilərindən öncə kütləvi nümayişlərin keçirilməsi, səsvermə zamanı zorakılıqların baş verə biləcəyi ilə bağlı narahatlıqlara səbəb olmuşdur. Fəallar surayırın hökumət qüvvələrinin Rastan şəhərində müxalifət mövqelərinə hədəf aldığını, ölkə boyu isə hökumətə qarşı etiraz aksiyasında iştirak edən 6 nəfərin öldürüldüyünü deyib. Vah, vah. Suriyanın insan hüquqları müşahidəçi qrupunun üzvləri bu gün hökumət qüvvələrinin Rastan şəhərini intensiv hücumlara məruz qoyduğunu deyir. Baş qərargahı Britaniyada yerləşən qrup Dəməş yaxınlığında baş verən partlayış nəticəsində 3 nəfərin, ölkənin müxtəlif bölgələrində baş verən zorakılıqlar nəticəsində isə daha 3 adamın öldürüldüyünü bildirir. Bu arada isə Lüvanın yaraqlı Hizbullah qrupu Beyrutda baş qaldıran etirazlardan və Suriyadan keçən 11 zəvvarın oğlanmasından sonra xalqı sakitliyə çağıryıb. Allahu əkbər. Qəsf anifə halı Həmdəyə Massachusetts ştatının dövlət katibi ştatın maliyyə fondlarına nəzarət edən Morgan Stanley şirkətini Facebook sosial şəbəkəsinin gələcək gəlirli haqqında məlumatı gizli saxladığı ilə bağlı ittihialara əsasən sorğu-sual edir. Dünyanın ən populyar sosial şəbəkəsi olan Facebook keçən həftə cümə günü ilk dəfə olaraq aksiyalarının hər birini Nyu York birjasında 38 dollara satıb O vaxtdan bəri Facebook aksiyalarının dəyəri 18 faizdən də aşağı düşərək 31 dollar olub. Reuters xəbər agentliyinin çərşənbə axşamı yaydığı məlumatda deyilir ki, Facebook aksiyalarının qarantı olan Morgan Stanley şirkətinin təhlilçiləri aksiyaların satışa çıxarılmasından bir neçə gün əvvəl şirkətin gəlirlərinin aşağı düşəcəyini proqnozlaşdırıblar. Bagdadda dünya güdrlətləri və İran arasında İranın mübahisəli nüvə proqramı ilə bağlı razılıq əldə etmək məqsədi ilə danışıqlar başlanıb. Görüşdə İranın nüvə danışıqlarında vasitəçiləri, hətta Britaniya, Çin, Fransa, Rusiya və Birləşmiş Ştatlardan ibarət beşlik üstəgəl Almaniyanın nümayəndələri iştirak edib. Qərb ölkələri İranın yüksək səviyyədə zənginləşdirilmiş urandan nüvə bombası istehsal etmək üçün istifadə edə biləcəyindən ehtiyat edirlər. İran hökuməti öz növbəsində Nüve növbə proqramının sülh mahiyyəti daşıdığını bildirdi. Danışıqlar Bağdadın mühafizə olunan yaşıl zona adlanan hissəsində keçirilir. Bu bir il sürən ləngimədən sonra aprel ayında diplomatik fəaliyyətlərin bərpasından sonra tərəflər arasında ikinci belə görüşdür. Əfqanistanın şimal-şərqində yerləşən Bədəxşan vilayətinin rəsləri Kimliyi məlum olmayan silahlı şəxsin iki xarici vətəndaşla daxil olmaqla 5 humanitar yardım işçisini oğurladığını bildirib. Vilayətin qubernatorunun sözçüsü hadisənin dünən qrupun üzvlərinin atlarla Yaftar ərazisinə səfər etdiyi zaman baş verdiyini deyib. Humanitar yardım işçilərinin kimliyi və onların mənsub olduğu təşkilatın adı müəyyən edilməyib. Bədəxşan vilayəti yaraqların fəaliyyət göstərdiyi əsas yerlərdən biri hesab edilir. Lakin yaraqlar, bundan öncə də bu vilayətdə hücumlar həyata keçirilib. Ötən ay Taliban yaraqlarından ibarət qrup polis məntəqəsinə hücum edərək təxminən 4 polis zabitini öldürüb, 16-sını isə ələ keçirib. Günün mühüm xəbərləri və reportajlarını Habele bloqlarımızı american.səsi.web sayfasında izləyə bilərsiniz. Ünvanımız 3w.americansəsi.org-dur. Vaşinqtondan American Səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov. Sizlə xudafə istəyirəm. Sağlamat qalın.